Cəbrayılda 240 megavat gücündə günəş elektrik stansiyası tikiləcək. Adı Şəfəq olacaq stansiyanın illik təqribən 500 milyon kilovat saat elektrik enerjisi istehsal edəcəyi gözlənilir. Artıq bu istiqamətdə layihələndirmə işlərinə başlanılıb. Xudafərin və Qız Qalası su elektrik stansiyalarının tikintisi də davam etdirilir. Kəlbəcər və Laçın rayonları ərazisində 400 megavat gücündə kül elektrik stansiyasının da tikintisi nəzərdə tutulur. Bundan başqa bildiyiniz kimi Araz çayı üzərində Xudafərin və Qız Qalası hidroqavşağı artıq hazırlanıb, tikilib və burada da su elektrik stansiyasının hansı ki gücü 280 megavat olacaq və bu İranla birgə layihə olduğu üçün onun 140 megavatı Azərbaycan tərəfinin payına düşəcək. Azərbaycan işğaldan azad edilmiş ərazilərdən hasil etdiyi alternativ enerjini daxili istehlaka yönəltməklə yanaşı Avropa bazarına çıxarmaq niyyətindədir. Cəbrayıl enerji qovşağının yaradılması, elektrik xətlərinin Zəngəzur dəhlizindən keçməklə Naxçıvana çəkilməsi ilə elektrik enerjisinin Türkiyəyə, oradan da Avropa bazarına ixrac edilməsi Azərbaycanın iqtisadi və geosiyasi rolunu daha da artıracaq. Azərbaycan artıq Avropa bazarına alternativ mənbədən əldə edilən, yəni yaşıl enerjini ixrac etmək imkanına malik olacaq. Bu bir tərəfdən Azərbaycanın Avropa bazarında yalnız ənənəvi enerji resursları deyil, həm də innovativ hesab edilən alternativ mənbələrdən hasil edən enerji resursları çıxması deməkdir. Eyni zamanda bu həm də Azərbaycan üçün praktik olaraq enerji ixracatı baxımından kifayət qədər dayanıqlı bazara ixrac imkanları və çıxış imkanları deməkdir. Qeyd edək ki, böyük qayıdışa dair birinci dövlət proqramına əsasən işğaldan azad edilən ərazilərin küçə və yolların işıqlandırılması üçün yaşıl texnologiyalar tətbiq ediləcək.